İdman Federasiyasının təşkil etdiyi yay məktəbinin bağlanış mərasimi keçirilib. Tədbirdə həmçinin ölkədə ilk dəfə olaraq keçirilən yelkənli idman növünün optimist sinfi üzrə Federasiya Kuboku yarışlarının mükafatlandırma mərasimi də baş tutub. Yelkənli idman növü ölkəmizdə yeni inkişaf mərhələsinə qədəm qoyub. Azərbaycan Yelkənli İdman Federasiyası tərəfindən bu idman növünün inkişafı və populyarlığı qazanması üçün silsilə tədbirlər həyata keçirilir. Uşaq və yeniyetmələrin yelkənli idman növünə marağını artırmaq üçün federasiya tərəfindən təşkil edilən yay məktəbinin bağlanış mərasimi və ölkədə ilk dəfə olaraq yelkənli idman növünün optimist sinfi üzrə təşkil edilən federasiya kuboku yarışlarının mükafatlandırma mərasimi keçirilib. Yelkənli İdman Federasiyasının İdarə Etmə Komitəsinin üzvləri, beynəlxalq dərəcəli mütəxəssislər, idmançılar və idman ictimaiyyəti nümayəndələrinin iştirak etdiyi tədbiri giriş sözü ilə açan Azərbaycan Yelkənli İdman Federasiyasının prezidenti Qüdrət Qurbanov bu idman növünün inkişafı üçün görülən işlərdən və gələcək perspektivlərdən bəhs etdi. Qısa müddət ərzində idmançılarımızın qazandığı uğurları yüksək qiymətləndirən federasiya rəhbəri ölkədə ilk dəfə təşkil olunan optimist sinfi üzrə federasiya kuboku yarışlarının keçirilməsindən məmnunluğunu ifadə etdi. Daha sonra Azərbaycanda fəaliyyət göstərən beynəlxalq mütəxəssislərin hesabat xarakterli çıxışlar oldu. Bildirildi ki, idmançılarımız 2016-cı ildə iştirak etdikləri bir sıra beynəlxalq yarışlarda uğurlu nəticələr qazanıblar. 2017-ci ildə isə komandamızı Avropa və Dünya Çempionatları kimi mötəbər yarışlar gözləyir. Tədbirdə federasiya tərəfindən təşkil edilən yay məktəbinin iştirakçılarına sertifikatlar təqdim edildi. Optimist sinfi üzrə keçirilən federasiya kuboku yarışlarının qalib və mükafatçıları təltif edildi. Selcan Abbas yarışda qalib gələrkən Fərid Məmmədzadə 2-ci, İsmail Kərimov isə 3-cü yerə layiq görüldü. Tədbir çərçivəsində ölkədə yelkən idmanın təbliğatı və bu idman növünə marağın daha da artırılması üçün media müsabiqəsi də elan edildi.